Yollardan söz düşmüşkən, Şamaxı-Qəbələ avtomobil yolunun yenidən qurulması işləri davam edir. Belə ki, bu il üçün əsas o işlər tamamlanacaq. Asma körpü ilə tunel inşa olunur hazırda və ümumiyyətlə bu Şamaxı aşırımları ləğv olunur. Və bununla da məhz Şamaxı-Qəbələ yolu düz 9 kilometr qısalır. Təsəvvürsə, aşırımlar ləğv olmaqla yolun özü də qısalır və daha tez dəf etmiş olunur. O aşırımlar əlbəttə aşılır və yekun nəticədə Qəbələyə daha rahat gedə bilirsən, Şamaxıya da, xüsusən də bax, indi qış aylarında çətindir ora getmək. İndi bax, bu yollar, yolun açılması əlbəttə məsələni daha da asan edəcək. Həm Şamaxıya gedənlər üçün, həm Qəbələyə gedənlər üçün bu rahat ola biləcək. Görək, bu yolun tikilişində, hazırlanmasında hansı addımlar atılır? Azərbaycan ərazisində ən nəhəng tikinti meydançalarının birindəyik. Burada Dövlət Avtomobil Magistralının Şamaxı, Ağsu, İsmaili, Qəbələ yolunun yenidən qurma işləri gedir və burada Azərbaycanda bu günə olan ən hündür körpü inşa edilir. Ağsu çayı üzərində tikilən asma körpünün uzunluğu 1200, yerdən hündürlüyü isə təxminən 76 metrdir. Xüsusi qəliblərdən istifadə edilməklə tikilən bu unikal körpü Şamaxı, Ağsu, İsmaili, Qəbələ istiqamətində Yeni yolun Muğanlı qəsəbəsindən və qəsəbədən sonraki aktiv sürüşmə sahəsindən yan keçməsinə imkan verəcək. Körpüdən sonra isə yol tuneldən keçəcək. Gördüyünüz kimi ətraf mühiti qorunmaq üçün dağların arasında uzunluğu 800 metrə yaxın tunel, iki tərəfli tunel qazılıb və qeyd edim ki, gördüyünüz kimi artıq tuneldə Möhtəşəm işlər aparılır, tünelin 100 metri artıq demək olar ki, hazırdır. Ərazinin quruntunun sürüşməyə meyilli olması, eyni zamanda quruntun ilişkənliyinin zəif olması, tünel inşası zamanı xüsusi həssaslıq tələb edən bir faktordur. Hal-hazırda bu həssaslıqların nəzərə alınaraq, Tünel ikincisi üçün metodika təyin edilmişdir. Həmin metodika üzrə davam etdirilir. Yolun keçdiyi ərazidə iri və xırda çox çay axdığından başqa körpülər də inşa olunur. 5 mövcud körpü 4 zolağa uyğun yenidən qurularaq genişləndirilir. Daha 3 körpü isə trassanın dəyişdirilmiş yeni oxu üzərində 4 zolağa uyğun yenidən layihələndirilib. Tikinti işləri nəzərdə tutulan qrafik üzrə gedir. Bu layihənin 14 kilometrlik hissəsində Ağsu çayının üzərində unikal körpü layihələndirilmişdir ki, bu körpü üzrə də işlərimiz davam etdirilir. Eyni zamanda tunel layihəsi üzrə də tikinti işləri davam etdirilir. Əlavə edim ki, ilk 14 kilometrlik relief baxımından daha çətin relief, mürəkkəb bir ərazi reliefində yerləşir. Bu özü tikintiyə müəyyən qədər Çətinlik yaradır, həmin nəqliyyatın hərəkəti təşkil olunmalıdır, eyni zamanda tikinti işləri paralel aparılmalıdır. Bunların hamısının öhdəsindən layiqincə gəlirik. Körpülərdən də bir neçəsinin tikintisi artıq yekunlaşdırılıb. Hər biri 24 metr uzunluğunda olan iki körpü və 209 metr uzunluğunda bir körpü artıq hazırdır. İstinad divarlarının tikintisi, müxtəlif diametrli su ötürücülərinin tikintisi və Torpaq yataqlarının hazırlanması artıq yekunlaşmaq üzrədir. Yaxın günlərdə artıq Muğanlı istiqamətindən daxil olarkən bu yola müəyyən bir ərazidə yeni ox üzrədə yol hərəkətə buraxılacaqdır. Bu tikinti texnologiyasına uyğun olaraq hələ ki tam hazır olmasa da tikinti mərhələsində hərəkətin təşkili bu istiqamətdən veriləcəkdir. Bakı, Şamaxı, Muğanlı, İsmaili, Qəbələ avtomobil yolu paytaxtı bu rayonlar, eləcə də Oğuz, Şəki, Qax, Zaqatala və Balakənlə birləşdirən ən qısa yol hesab edilir. Yeni asma körpünün və tunelin tikilməsi hesabına yolun uzunluğu 9 kilometrdə qısalaraq 76,6 kilometrə düşəcək. Bundan əlavə yolun yük götürmə qabiliyyəti artacaq. Ən əsası regionda turizmin inkişafına təkan verəcək.